Rayonlardan Bakıya gələn şəxslər, ümumiyyətlə bir yerdən başqa bir yerə uzun müddətli səyahət edənlər yaşayış yeri üzrə qeydiyyata düşmədikləri təqdirdə cərimə olunacaqlar. Qanunvericilik ilə yaşayış yeri haqqında qanunun 10-cu maddəsinə uyğun olaraq mehmanxana, sanatoriya, yataqxana, xəstəxana, hər hansı bununla bağlı öz yaşayış yerindən həmin ərazilərə gəldikdə şəxs belə deyək ki, 24 gün ərzində həmin yerin rəhbərliyinə məlumat verməlidir və müvəqqəti qeydiyyata düşməlidir. Bundan başqa olaraq şəxs əgər 60 gündən artıq müvəqqəti yaşamaq, başqa yerdə yaşayış yeri seçirsə, bu halda 7 gün ərzində, yəni 7 iş günü ərzində müvafiq dövlət orqanına ərizə ilə müraciət etməlidir və həmin yerə qeydiyyata alınmalıdır. İnzibati cərimə də nəzərdə tutulmuşdur, yəni cərimə 30 manat məbləğində edilir. Bəs görəsən vətəndaşlarımız bu haqda nə dərəcədə məlumatlıdır? Yaşayış yerini dəyişdikdə qeydiyyata düşmədiyiniz halda cərimə oluna bilərsiniz. Bu barədə məlumatınız var idi? Xeyr, heç bir məlumat yoxdur. Mənim də məlumatım yoxdur. Çünki ora gərək mətbuatda işıqlandırılar, televiziyada verilir ki, cəmaatın xəbəri olar. Ancaq elə bir xəbər mən eşitməmişəm. İlk dəfədir sizdən yəni bilirəm bu barədə, yəni məlumatım yox idi. Qeydiyyata düşməyi düşünürsünüz? Əgər bu qanun varsa da bəli. Bir neçə gün ərzində eşitmişdim həmin xəbəri maşında. Amma buranın qeydiyyatında deyiləm, rayon qeydiyyatındayım. Burada kirayədə qalıram. Qeydiyyata düşmüsən burada? Yox. Cərimə olmaqdan qorxmursan? Təzə xəbərim olub da düşəcəm qeydiyyata. Daxili İşlər Nazirliyindən isə bildirdilər ki, istirahət, səsvermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzn günü istisna olmaqla internet üzərindən Daxili İşlər Nazirliyinin Baş Pasport, Qeydiyyat və Miqrasiya İdarəsinin saytına daxil olmaqla olduğu yer üzrə qeydiyyata alınır. Vətəndaş olduğu yerdən getdikdə müvafiq icra hakimiyyəti orqanı onu olduğu yer üzrə qeydiyyatdan çıxarır. Olduğu yer üzrə qeydiyyat haqqında qanunvericiliyin pozulması Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 563-cü maddəsindən inzibati məsuliyyətə səbəb olur. Vətəndaşın olduğu yer üzrə qeydiyyatdan keçməməsinə, yaxud qeydiyyata alma və qeydiyyatdan çıxma qaydalarına əməl etməməsinə görə xəbərdarlıq edilir və ya 30 manat məbləğində cərimə edilir. beləliklə, vətəndaşlarımız cərimə ödəməmək üçün mütləq şəkildə getdikləri ərazidə qeydiyyata düşməlidirlər.